Evliliklər. Bu gün cəmiyyətimizdə olan toyların və evliliklərin halına baxaq. Toyların vəziyyətinə baxaq. Çox acınacaqlıdır. Şişirdilmiş, abardılmış, on minlərlə qiyməti olan toylar, toy şənlikləri keçirilir. İnsanlar bir neçə saatlıq tədbir üçün on minlərlə, yüz minlərlə pul xərcləyirlər. Hansı ki, toy sahibi özü belə o toya gələn insanların çoxunu tanımır. Və çox halda da toy bitdikdən sonra toy sahibi və yeməklər haqqında nə gəldi danışırlar. Yeməklər çox dadsız idi, ofisiantlar normal xidmət etmirdilər, bəylə gəlin bir-birinə heç yaraşmırdılar və s. Bu cür arxadan sözlər deməyə başlayırlar. Toy sahibini ələ salırlar və s. Bunu hər birimiz bilirik. Və toy sahibi də restoranda bir stul üçün yüzlərlə manat pul xərcləyir. Çünki toy sıradan bir restoranda deyil, superin superi, qitələr arası, qalaktikalar arası oteldə eləyir. Üzərində kosmik gəminin enişi üçün yeri də var. Yəni, tək fərqli bir şey olsun deyə bu qədər pullar israf edilir. Bundan başqa gənc ailələr övladları olduqda yığıncaq edirlər, yəni əqiq məclislər edirlər. Körpənin dünyaya gəlməsi ilə bağlı qonaqlıq edirlər. Amma təəssüf ki, bu cür məclislərdə də minlərlə manat pul xərclənir. İnsanlar bu məclisləri təşkil etmək üçün borca girirlər, israflar edirlər. Peyğəmbərimiz sallallahu aleyhi və səlləm isə buyurub ki, evliliklərin ən xeyirlisi, toyların ən yaxşısı, xərci ən az olandır. Bəli, evliliklər üçün edilən tədbirlər, ziyafətlər, toylar Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin böyük bir sünnəsidir. Ancaq baxaq görək Peyğəmbərimiz bizə nə buyurub? O belə deyib, toyların ən pisi odur ki, orada kasıb insanlara yer ayrılmayıb. İndi isə özümüzə baxaq. İnsanlar məclislərinə məşhurları çağırmaqda bir-birləri ilə yarışa çıxıblar. Məşhurların iştirakı üçün minlərlə pul xərcləyirlər. Ancaq Peyğəmbərimiz sallallahu aleyhi və səlləm deyir, bu qeyd edilə biləcək ən pis toy şəklidir. Toyunda kasıblar üçün yer ayırmısanmı? Nədən çəkinirsən? Utandığın şey nədir? Kasıb insanlar? Xatırla ki, Əbu Hüreyrə radiyallahu anhu da çox kasıb insan idi. Evsiz insanlar? Halbuki Əbu Hüreyrə məscidin çölündə yatırdı. Aşağı sinif insanların toyunda olmasından utanırsan? Fəhlə işləyən insanlardan, Bilal radiyallahu anhu kölə olaraq dünyaya gəlmişdi. Toyunda bəzi aşağı sinif insanların olmağından utanırsan, onda Salman Al-Farisini də xatırla. Daha sonra onlara nə oldu? Əbu Hüreyrə Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin ən yaxşı tələbələrindən oldu. Bilal radiyallahu anhu əsas müəzzin idi, Peyğəmbərimizin sağ əli idi. Salman Al-Farisiyə isə Peyğəmbərimiz belə demişdi, sən mənim əhli beytimdənsən. Bizlər həqiqətən də pulumuzu necə xərclədiyimiz barəsində yaxşı düşünməliyik. Biz hələ pulumuzu necə qazanırıq söhbətini düşünməməliyik. Çünki pulumuzu doğru düzgün xərcləmək məsələsini anlamamışıq. İlk öncə bunu etməliyik. Hal-hazırda bizim problemlərimiz çoxdur, amma bu problemlərin həlli elə öz içimizdədir. Çox sadə və asan bir qaydamız var. Allah Teala Ərəf surəsi 31-ci ayədə bu qaydanı bildirir. Yeyin, için, lakin israf etməyin. Yeyin və için. Rahat olun, halal və təmiz olan şeylərdən yeyin, yaşayın. Ailənizə halal şeylər gətirib yedirin. Yeyin, için, lakin bir xətt var ki, bu xətti keçməyin, israf etməyin. Çünki Allah israf edənləri sevməz. Bəli, israf edənləri Allah sevməz. Başqa bir ayədə belə deyilir. Malını, pulunu sağa sola səpələyənlər, yəni israf edənlər, şeytanların qardaşlarıdır. Və Allah Subhanahu ve Teala Təkasür surəsində bizə buyurur ki, o hala gələcəksiniz ki, bu etdikləriniz sizi yıxacaq. Əl-həkumut təkəsür. Çoxluğa hərisliyiniz başınızı o qədər qatdı ki, hətta zurtumul məqabir. Axirətiniz üçün çalışmadan ölüb getdiniz. Bir sözlə, hara getdiyinə bax və gedəcəyin yer üçün nə hazırlamısansa ona diqqət et. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.